Değerli sözlü və izləyicilər, bugün Qərbi Azərbaycan icmasının Zəngibasar mahalının sədri Mir Faiq müəllim, Kallin qəsəbə nümayəndəsi Zeynal bəy və Ağsaqqallar Şurasının sədri Teyib müəllimlə birlikdə bir çox məsələlərə aydınlıq gətirməyə çalışdıq. Qərbi Azərbaycan deyəndə ümumiyyətcə Zəngibasar mahalı Qərbi Azərbaycanın onurğası, sütunu deməkdir. Və bu sütun olaraq gələcək planlar haqqında, gələcək haqqında nə etməli, nə edə bilərik, onları müzakirə etdik. İndi isə sizi həmən verilişə baxmağa dəvət edirəm və istəyirəm ki, sizin birbaşa bizə ünvanlayacağınız, burada gördüyünüz bəzi şeylər paylaşasınız və şərhləri yazmağı unutmayasınız. Sağ olun, diqqətinizə görə. Deməliyəm ki, Qərbi Azərbaycanın İrəvan xanlığında yaradılan Qərbi Azərbaycan hər bir Qərbi Azərbaycanlılarının ürəyində bir yaradır, bir damğadır. Bunu biz bugün Qərbi Azərbaycan icması olaraq çalışırıq ki, yəni bizdən sonra gələcək nəsil öz dədə-baba yurtlarında, yəni babalarının doğulduğu məkanlarda ən azından onların qəbrini ziyarət edərkən ruhları şad olacaq. Və mən niyə belə sizinlə geniş başladım? İstədim ki, Qərbi Azərbaycan icmasının Zəngibasar rayon sədri olaraq öz fikirləri bizim televiziya ilə bölüşəsiniz. Çox sağ olun, təşəkkür edirəm. Bilirsiniz ki, Qərbi Azərbaycan mövzusu bizim yaralı yerimizdir, siz də qeyd elədiniz. Qərbi Azərbaycana qayıdış yolunda biz hal-hazırda fəaliyyətdəyik. Dədə-baba torpaqlarımıza qayıtmaq istəyirik. Zəngibasar rayonu Qərbi Azərbaycanın İrəvan şəhərinə yaxın olan birinci rayonudur. Azərbaycanlıların çoxluq təşkil elədiyi rayonuydu. Yeri gəlmişəm, bir məsələni də deyim ki, Qərbi Azərbaycan indiki ərazisicə İrəvan xanlığının ərazisindən hələ bir qədər də böyük. Ona görə də biz çalışmalıyıq ki, fəaliyyətimizlə dünyada baş verən proseslər və yaranan reallıqlardan bəhrələnərək, yararlanaraq çalışmalıyıq ki, işimizə elə quraq ki, Qərbi Azərbaycanlılar Azərbaycanın tarixi torpaqlarına, öz dədə-baba torpaqlarına qayıda bilsinlər. Və aparılan, dövlətimiz tərəfindən aparılan işlərdən, eləcə də Qərbi Azərbaycan icması tərəfindən gördüyümüz işlər ondan xəbər verir ki, biz yaxın vaxtlarda mərhələ-mərhələ dədə-baba torpaqlarımıza qayıdacaq. Və Azərbaycan mediasında deyil, Ermənistan mediasında belə söz-söhbət gəzir ki, Paşinyanın seçilməsində Qərbi Azərbaycanlıların da rolu olub. Bununla bağlı nə deyirsiniz? Maraqlı yanaşmadır. Əslində, Qərbi Azərbaycanlılar o vaxt, ümumiyyətlə Qərbi Azərbaycanlıların haqqında, ünvanına o fikirləri o vaxt demək olardı ki, biz o seçkilərdə iştirak eləmiş olarıq. Amma çox təəssüflər olsun ki, bizi nə sülh şüarı ilə demək Paşinyan tərəfdən, nə də digər o savaşçı dediyimiz qüvvələr bizim ora qayıtmamızı belə arzulamırlar. Arzulamırlarsa demək biz hələ ki öz hüquqlarımızdan seçmək, seçilmək, namizədini vermək, hüquqlarımızdan hələ ki məhrum vəziyyətdəyik. Bizim də düşüncələrimiz var. Yəni, gələcəkdə baş verə biləcək proseslərə baxışımız var, yanaşmamız var. Biz sözsüz ki, sülh tərəfdarıyıq. Əslində, sülh məsələsini demək, qalib dövlətlər irəli sürmürlər. Müharibədən çıxıb, qalib olmuş dövlətlər irəli sürmürlər. Sülhü həmişə istəyir zəif tərəf. Yəni, o sülh bağlanmasa, daha pis vəziyyətə düşməsindən ehtiyatlanan tərəf
sülh istəyər. Amma biz güclü tərəf olsaq da, qalib tərəf olsaq da, sülh təşəbbüskarı biz olduq. Bizim prezident İlham Əliyev oldu. Ona görə də bəzən sülh və Ermənistan, sülh və Paşinyan və yaxud da digərləri deyəndə şəxsən mənim başlarım biraz fərqlidir. İnsanın düşüncələrində sülh varsa, sülh tərəfdarlığı varsa, demokratiklik varsa, o 18-ci ildə bir söz, Şuşada Qarabağı Merna Verk bir söz, Qarabağı Azərbaycanına bir söz deməz. Demək, biz erməni xislətinə bir pis çıxmasın, belə bir ifadə işlədim, oynamış insanları, biz onların xislətini bilirik. Sadəcə zəif düşdüklərinə görə bizim sülh təşəbbüsünü dəstəkləmək məcburiyyətində qaldılar. Biz kimliklə asılı olmayaraq, Ermənistanda bu və digər vəzifəyə seçilməsindən asılı olmayaraq, bizim hüquqlarımızı, bizim fundamental hüquqlarımızı, insan haqları müstəvisindən baxanda bu hüquqlarımızı tanımayan kim olur olsun, o seçkiyə bizi buraxmayan kim olur olsun, bizim mövqeyimiz mənə də gəlir ki, Qərbi Azərbaycanlıların mövqeyi və yaxud da kimlərsə bizim bu mövqeyini biraz sağa-sola istədikləri kimi manipulativ qaydada cəmiyyətə təqdim eləmək istəyirlərsə, bu doğru deyil. İrəvan xanlığında yaradılan Ermənistandan gedir. Bəli, bəli. İrəvan xanlığı və eləcə də ətrafda müəyyən sultanlıqlar və s. olur ki, onların ərazisində yaradılıbdır Qərbi Ermənistan Respublikası. Ermənistan Respublikası ərazisində 1988-ci ilə qədər mövcud olmuş bütün demək, maddi nümunələr, hamısı toponimlər, hamısı orada Azərbaycanlıların yaşadığını sübut edir. Ümumiyyətlə, bu bir millətin bu və digər şəkildə hər hansı əraziyə məxsus olub-olmaması əsasən qəbristanlıqlardan bilinir. 1800-ün əvvəllərinə qədər Qərbi Azərbaycanda qədim Ermənistan qəbristanlığı deyilən bir qəbristanlıq yoxdur. Varsa buyursunlar göstərsin. Erməni qəbristanlığı yoxdur. Yoxdur, erməni qəbristanlığı yoxdur. Yaşasınlar ki, olsa yaşamayıblar, harada mı olsa? Bəli, elə bu onu göstərir ki, o torpaqlar bizim dədə-baba torpaqlarımızdır. Çünki biz 700-dən yuxarı qəbristanlığın Ermənistanda mövcud olmuş Azərbaycanlıların qəbristanlıqlarının sökülməsi və s. dağıdılması, bunlar barədə məlumat verə bilirik. Hətta sökülməkdən, dağıdılmaqdan sonra belə bu məlumatları verə bilirik. Amma Ermənistan tərəfi orada yaşadıkları halda bu dəqiqə bütün imkanlar var ki, onlara məxsus olan bütün o sübutları ortaya qoysunlar, qoya bilmirlər. Bu nöqteyi nəzərdən bizim Qərbi Azərbaycana qayıdışımız həm hüquqi baxımdan, həm mənəvi baxımdan mümkündür. Yəni, beynəlxalq hüququn norma və prinsipləri bunu dəstəkləyir. Biz kimisə torpağına iddia eləmirik. Biz o torpaqların Azərbaycana qayıtmasını demirik. Biz yaşadığımız ərazilərə, qaçqın salındığımız ərazilərə yenidən qayıtmağımızdan danışırıq. O millətlə, yəni yenidən bir yerdə yaşayışımızdan danışırıq. Biz qurucu, demək, millətik, biz təhsil insanlarıyıq, biz böyük bir mədəniyyətə malik olan xalqıq. Ona görə də bizim tərəfdən heç kəsə bir təhlükə gözlənilmir, gözlənilməməlidir, heç kəs də bu barədə danışılmalıdır. Biz sadəcə o insan hüquqları baxımından bizim qəbul olunmağımızı istəyirik. Bizim geri qayıdışımıza yol açılmasını istəyirik. Biz Qərbi Azərbaycanda yaşamış olsaydıq indiyə kimi, sözsüz ki, sayımız indi 1 milyondan çox idi. Amma bu 1 milyondan çox əhali
indi Ermənistanı Üçdə biri idi. nəinki Zaqafqaziyada, bəlkə də keçmiş SSR ərazisində çiçəklənəndən də çiçəklənən bir respublika çevirərdik. Amma təəssüflər olsun ki, ermənilər bunu istəmədilər. Sizin sözün qüvvətinə Paşinyanın bu yaxınlarda bir erməni xalqına bir müraciət də oldu ki, o torpaqları kiməsə verib onları işlətmək lazımdır. Yəni o torpağın dilini bilən insanlara vermək lazımdır. Ermənilər o torpağın dilini bilmir. O torpaq bəhli bərəkətli torpaqlardır. O torpaqlarda Gürcistan bitirir. Yəni insanlar bizim orada o erməni baskısı zamanı elə lap deyək götürək ki, erməni icması orada yaranandan bəri elə biz orada bizim köçürülmələr, deyək ki, diskriminasiyalar, deportasiyalar başladı. Ancaq buna baxmayaraq bizi orada yaşadan o torpaqlar oldu. Mən Zəngibasar mahalından, rayonundan danışıram. Yəni o torpağın dilini bizim insanlar bilirdi, hər kəs bir agronomdur. Ona görə də o torpaq indi son bu orada deyək ki, video görüntülər var. Baxsan ki, hər yeri qamış basın orada. Ancaq halbuki biz yaşadığımız zaman orada faydalı. Əhali o torpaqdan bəhrələnirdi, yaşayırdı. Bizim zavodumuz da, fabrikimiz də bizim o torpaqlarıdır. Çünki ermənilər imkan vermirdilər. Biz başqa bir, orada insanlar müəllimlikdən başqa Təsərrüfat birdə. təsərrüfatıdır. Başqa nə var idi? Şəxsi təsərrüfat var, heyvanla başlayırlar. Bu mənada bir də mən o Nazım Əlinin Paşinyanın hakimiyyətə gəlmə məsələsində mən balaca öz münasibətimi bildirim. Paşinyanın ikinci qalib gəlməsinin səbəbi Azərbaycanın bölgədə yaratdığı reallıqdan yarandı. Belə yarandı ki, deyək ki, artıq Azərbaycan bölgədə söz sahibi oldu, dövlətimiz inkişaf elədi. Bugün ermənilərin yalnız Türkiyəyə bir də Azərbaycana çıxışı var, heç yana çıxışı yoxdur. Burada ağıllı ermənilər də fikirləşirlər ki, biz bunlardan başqa bizim nicat yerimiz yoxdur. Başqa bir yerdən də deyir, o qonşudan gəlməklə də qarın doyundur. Ona görə də, məsələn, o reallığı Azərbaycan dövləti yaratdı və ona görə də o ağıllı ermənilər fikirləşdi ki, Paşinyanı seçmək lazımdır. Ancaq mən də yenə də bu efirə gedəcək keçməyəcək deyim, erməni bir sahibliyimizi qorumalıyıq. Cənab Prezidentimiz demişkən, biz toxuma əlimizdə yumruğumuz, dəmir yumruğumuz olmalıdır, devlətimiz güclü olmalıdır. Qoyurlar bizdən asıl yaşasınlar. Faik Mənim dediyi kimi də biz sülhü sevirik. Biz heç bölgədə qan tökülməyin də tərəfləri deyilik. Ancaq ağıllı olsunlar, yaşasınlar. Ağıllı olsunlar, yaşasınlar. Paşinyanın ağılısı gəlibdir, ağılısı Paşinyandır. Biz elə arzuluyuruq ki, bəli, elə olsun. Arzumuz olur. Paşinyan ona görə deyir ki, Qarabağ ermənilər buradan qovulmalıdır, buradan çıxmalıdır. Sadəcə Ermənistanlar... Ancaq o da bir, yenə deyim, o da bir qorxulu bir məqamdır. Erməni ermənidir. Ya Qarabağ ermənisi, ya İrəvan ermənisi. Bu ermənilərin hansının kökü bir yerdən gəlmədi. Məsələn, Dağlıq Qarabağ ermənilərinin gətirilməsi 1804 ildən başlayaraq yerləşdirilibdir. Özləri də bilirlər. Məsələn, İrəvandan gələn ermənilər, onlar da eyni. Eyni ermənilər. Sadəcə, indi deyək ki, yox, biz ayrıyıq onlar, eyni ermənilərdir bunlar. Deyirlər, mən bir söz deyim ki, Paşinyan çox ağıllı ermənidir. Ermənilərindən ağıllıdır, onun da ağlı yoxdur. O bir şey olub ki, o ki, göstər xəttanı vurub yaxasına gəzir. Bilsiz də deməkdir. Yəni ki, heç olmasa, biz buna yerlər, bunu saxlayaq. Yəni o bilir ki, bizim ona da iddiamız var. Orada 29.000 kvadrat kilometr o xəttanı vurub yaxasına gəzir. Amma əslində o bilir ki, 9.000 kvadrat kilometr onların deyir axı. Həmin o Zəngəzur deyilən bir xətti də var, göstər, yaxasına vurubdur. Deyir, bunu biz əlimizdə sadəcə böyük bir dövlətik, böyük bir millətik.
Ondan qorxur, ona görə xətər yıxasına gəzir. Sual ünvanlamaq istəyirəm. Burada diskussiya başladı. Bu günlərim hamımızı narahat edən məsələ 2020-ci ildə Faiq müəllim 44 günlük Vətən müharibəsində, yəni 9-cu bənddə təsdiq olundu ki, dəhliz məsələsi ki, İrəvana. Bugün də Qərbi Azərbaycan icmasının, yəni Dədəbaba torpaqlarına gedən qapı məhz həmin dəhliz məsələsidir. Sadəcə o dəhliz haqqında istəyirəm ki, sizin fikirləriniz. Aydındır, mən bir yazıların birində yazmışdım ki, demək, Zəngəzur dəhlizi, o vaxt təzə bu söhbətlər meydana gəlmişdi. Zəngəzur dəhlizi Qarabağ məsələsindən bizə, regiona, bütövlükdə böyük bir ərazidə, qərbdən üzü şərqə daha çox lazım olacaq. Və açıq danışmaq lazımdır, Zəngəzur dəhlizi 1918-ci ildən üzü bu tərəfə, indi gör nə qədər ciddi məsələ olubdur ki, o vaxt o dəhlizi əvvəlcə 11 kilometr, sonra Demək istəyirsiniz ki, hissə işğal. Hissə verilibdir Ermənistana, hal-hazırda ora 42 kilometrə qədərdir. Bu məsələnin, yəni əslində çox önəmli məsələ olması, bunun, bu ərazinin ermənilərə verilməsindən, bax, orayla bağlıdır, orada axtarmaq lazımdır. Yəni, önəmi oradadır. Bu Türk dünyasının bir-birindən aralanması, indi görün nə qədər ciddi hesablanıbdır ki, və bu gün də fikir verirsinizmi, o düşmən qüvvələrin Zəngəzur dəhlizinin açılmasına olan münasibəti, görürsünüz, nə qədər ciddi maniyələr var. Bu səskərlərin düzü dəbt olub. Bu ondan xəbər verir ki, yəni əgər bir bölgəyə bu qədər maraqlı dövlətlər yığışıblarsa, bu qədər maraqlı dövlətlər bir bölgə uğrunda ölüm-dirim savaşına qalxıblarsa, bu ondan xəbər verir ki, o bölgə bizim düşündüyümüzdən də qat-qat daha əhəmiyyətli bölgədir. Mən hesab edirəm ki, müharibənin yaratdığı reallıq, yəni bununla yanaşı Cənab Prezidentin o bölgənin daha maraqlı olmasını beynəlxalq o güclərə çatdırması, yəni müəyyən güclər var ki, onlar bəlkə də o dəhlizlə heç maraqlanmırdılar və bəlkə də yadlarına düşmürdü. Amma Cənab Prezident bu dəhlizin əhəmiyyətini, önəmi elə şəkildə meydana qoydu ki, istər-istəməz siz fikir verirsinizmi? Hamı tökülüşüb bunun ətrafına, dəhlizin ətrafına. Hətta ən o kəskin münasibət bildirən qonşu dövlət belə həm deyir ki, buradan keçmək olmaz, həm də deyir ki, olar, ancaq mən tərəfdən gəlin keçib. Yəni, bu özü də tamamilə bu dəhlizin açılmasına əks mövqedə dayanan dövlətin bir balaca sürüşdürməklə, bir 15 kilometr o tərəf sürüşdürməklə əhəmiyyətini göstərir. Sizin verdiyiniz cavabdan məndə belə bir təsəvvür oyandı ki, yenidən sizə müraciət edeyim. Müraciətimin bir qismi də, yəni sual deyil, müraciət edeyim ona görə ki, sizin verdiyiniz cavabda mən belə başa düşürəm ki, 100 illərdir, 150 ildir ki, bu dəhliz haqq üzərində planlı şəklində Azərbaycanın fikri alınmadan hissə-hissə Sovetlər dönəmində Ermənistana hədiyyə olunub da, belə çıxır. Əslində, Ermənistana hədiyyə olsa da, SSR dövlətinin tərkibində... Yəni, deməyəm ki, bu planlı şəkildə, uzun illərdir ki, 100 illərdir, planlı şəkildə olub da bu. Bəli, orada əgər Ermənistan dövləti olmasaydı, bir başqa dövlət olsaydı, Rusiya həmin dövlətə verməlidir, çünki onun ərazisinə yaxındır. Ona görə bu nöqteyi nəzərdən həmin dəhliz hal-hazırda Ermənistandadır. Ancaq bir şey deyim sizə, indi baxın,
vaxtilə Atatürk əgər İrandan o balaca bir 11 kilometrlik ərazini qızıl pulla almasaydı, Atatürk də çox gözəl başa düşürdü. Hansısa qırmalar ola bilər, çünki Azərbaycan nefti var idi, Azərbaycan-Türkiyə qardaşlığı açıq danışmaq lazımdır. Biraz uzaq tarixdə başqa cür məsələlər. Amma sona yaxınlaşında başa düşdülər ki, bunların qardaşlığından keçir hər şey. Bu qardaşlıq olmasa mümkün deyil. Elə ona görə də son illərdə bu yaxınlaşmalar indiki dillə desək strateji əhəmiyyət daşıdığını gördükdən sonra Rusiya belə anladı ki, bunlar artıq tarixi düşmənçiliklə yox, o real qardaşlıqla bir-birlərinə yanaşacaqlar. Ona görə bunları ayırmaq lazımdır. Bax, onda o ideya ortaya çıxdı. Əslində 1918-ci ilə qədər çox maraqlıdır. Demək, Rusiyanın Azərbaycanı işğalından 90 il keçmiş olur, amma elə bir dəhliz yoxdur. Elə bir dəhliz barədə söhbət yoxdur. Elə bir ümumiyyətlə bölgənin hər hansı əhəmiyyəti yoxdur. Dəmir yolu olub, o dəmir yolu da birbaşa Azərbaycanın nəzarətində olub. Elə bu gün Mənim bildiyimə. Zəngilan dəhliz anlayışı özü o vaxt olmuyor. Sonradan maraqlar başladı və maraqlar o səviyyə gəldi çatdı ki, okeanın o tərəfindən dedilər ki, yox, bu dəhliz açılmalıdır, özü də mənim adım açılmalıdır. Mənim adım açılmalıdır. Yəni mənim yoxdur, yəni ki, bax belə. Tərəf yoruldu. Yenə istəyirəm ki, biz qayıdaq Qərbi Azərbaycan icmasının bundan sonraki planlarına. İndi hal-hazırda, yəni sizin planınız nədir? Növbədə onu deyim ki, Zəngibasar icması Qərbi Azərbaycan icmasının tərkibində bir rayonun icmasıdır. Bu icmanın apardığı işlər, gördüyü işlər, fəaliyyəti Qərbi Azərbaycan icmasının demək təsdiq etdiyi planlar əsasında, proqramlar əsasında həyata keçirilir və bizim əsas sənədimiz sizə də bəllidir, siz deyir ki, Cənab Prezident tərəfindən qayıdış konsepsiyası ilə bağlı verilən tapşırıq, o tapşırığın icra olunması və orada nəzərdə tutulan maddələrin həyata keçirilməsi üçün yardımçı digər fəaliyyətlərdir ki, biz o fəaliyyətlərlə məşğuluq. Son məqsədimiz isə bildiyiniz kimi dinc yolla, ləyaqətli şəkildə təhlükəsizliyimiz Ermənistan dövləti tərəfindən qorunmaqla, yəni son məqsədimiz bundan ibarətdir ki, biz geri vətənə qayıda bilək. Bayaq müəllim, mən bugünkü çəkilişi çox uzatmaq istəmirəm. Çünki istəyirəm ki, sizin bu günlərin Qərbi Azərbaycanla bağlı istəkləriniz və Qərbi Azərbaycan icmasında Zəngibasarın rolu haqqında və bir də yekun olaraq öz ürək sözlərinizi deyəsiniz Qərbi Azərbaycan haqqında. Bilirsiniz, maraqlı sualdır. Mən Zəngibasarda doğulmuşam, Təmiz kəndində. Burada oturan bizim o rayonun ziyalıları, hörmət sahibləridir. Bizim rayon, əslində bəlkə də mən başqa rayondan olsaydım, daha rahat bu Zəngibasarı aça bilərdim. Zəngibasarın tərifini daha rahat şəkildə verə bilərdim. Mən bu rayondan olduğuma görə bəzən müəyyən yerə qədər deyirəm, sonra deyirəm birdən insanlar düzgün başa düşməzlər. Bəlkə bu elə orada doğulub deyə oranı belə əhəmiyyətli bir rayon kimi göstərir. Əslində bizim rayon Qərbi Azərbaycanda İrəvan şəhərinə, yəni paytaxta, siyasi mərkəzə ən yaxın olan Azərbaycanlıların çoxluq təşkil etdiyi rayonlardan biri idi. Bizim rayon cəmaatı daim İrəvan şəhərində olduğuna görə sanki Qərbi Azərbaycanın Azərbaycanlı mühitini formalaşdırırdı və Azərbaycanlılıq o hesab edin ki, bu milli
baxışını bunlar ermənilərə təqdim edirdi. Ona görə də Zəngibasarın əhəmiyyəti çox böyükdür. Zəngibasar rayonu, düzdür, indi o rayonu tanımayanlar var, o rayonun əhəmiyyətini bilməyənlər var. Təəssüflər olsun ki, o rayonun insanlarının o döyüşən, mübariz, təsərrüfatçı insanlarının Qərbi Azərbaycan boyda olduğunu qəbul eləmək istəməyənlər var. Ona görə mən deyirəm, elə fikirlər var ki, onları mən deyəndə bir qədər başqa cür çıxar. Belə başa düşürlər ki, mən rayonumuz üçün, oranın insanları haqqında tərif deyirəm. Əslində inanın ki, Zəngibasar bir Qərbi Azərbaycan deməkdir. Zəngibasar Qərbi Azərbaycanın ürəyi deməkdir. Birinci ermənilər fikir verdinizmi? Ürəkdən başladılar. Və hətta Ermənistanın birinci prezidenti Levon Ter-Petrosyan Ağdam rayonunun işğalı günündə o bir bandit qurumu var idi, onun hərbsizləşmiş qurum. Onlarla görüşdə gördünüz nə dedi? Dedi, Azərbaycanlıların çoxluq təşkil etdiyi 3 rayon var idi. Demək, biri Basar Keçər dedi, Vardeniz. Bir, demək, Amasyan dedi. Bir də Zəngibasar dedi. Amma indi siz baxın. Amasyanın yerləşdiyi bölgəyə baxın. Basar Keçərin yerləşdiyi bölgəyə baxın. Birinin bir tərəfi Azərbaycandır, birinin bir tərəfi Gürcüstandır. Hələ ki, sərhədlər açıqdır. Amma Zəngibasarın bir tərəfi yoxdur. Zəngibasarın 3 tərəfi ermənidir və bir tərəfi Rus ordusu tərəfindən, SSR qoşunları tərəfindən qorunan bir sərhəddir. Zəngibasar, ona görə mən deyirəm ki, Zəngibasar təmizlənəndən sonra Qərbi Azərbaycan başa düşdü ki, orada qalmaq artıq mümkün olmayacaq. Zəngibasarın mahiyyətini başa düşmək üçün həm SSR dönəmində bu məsələdən ətraflı danışmaq olar, həm də bu proseslər başlayanda ətraflı danışmaq olar ki, Zəngibasar nə qədər Azərbaycanlıların duruşması üçün əsas idi. Zəngibasar orada olanda Qərbi Azərbaycanın bütün bölgələrindəki Azərbaycanlılar başa düşürlər ki, durmaq lazımdır, qəhrəman Zəngibasarlar oradadır, amma Zəngibasarlar sırandan sonra hamı başa düşdü, ümidlər qırılıb. Bir də bilirsiniz ki, bugün efir vasitəsilə Qərbi Azərbaycanın Zəngibasar rayonu nə istəyir, nəyi çatdırmaq istəyir? Bayaq mən qayıdış konsepsiyasından dedim, yəni əsas o prinsipləri dedim. Bilirsiniz necədir? Bizim dədə-babalarımızın qəbirləri oradadır. Oğul dədə-babasının qəbrinə üzünü çevirib hara gəldi gedə bilməz. Müvəqqəti çətinlik ola bilər, müvəqqəti yerdəyişmələr ola bilər, tarixdə olubdur, dəfələrlə olubdur. Amma oğul, nəsil, nəcabət o babaların qəbirlərinə gedib sahib çıxmalıdır. Müəyyən yaşda insanlar gözəl gün axtarır, nə bilim, o hansısa bir təmtəraqlı nələrsə axtarır. Amma gün gələcəkdir ki, bizim göstərdiyimiz münasibəti olduğu kimi bizə nəmə nəticələrini göstərəcək. Əgər babalarımızın qəbrinə sahib çıxmaq istəmişiksə, yəni tariximizə, mənəviyyatımıza sahib çıxmaq istəmişik deməkdir. Demək, oğul evlatlarımızda bizə münasibətlər olacaq. Biz geri qayıtmaq üçün çalışmalıyıq. Geri qayıtmaq üçün çalışmaq o deməkdir ki, siz tək özünüzü hesabı almamalısınız, əziz Zəngibasarlılar. Düzdür, çoxluq mən deyən fikirdədir, qayıtmaq istəyir. Biz düşünməliyik ki, orada sahib çıxa bilmədiyimiz, heç olmasa şərait yaranıb, gedib dədə-babalarımızın, yenə deyirəm, o izinə sahib çıxmalıyıq. İz tək qəbirlərdən ibarət deyil. İz həm qəbirdir, həm onların orada qoyduqları imarətlərdir, evlərdir, eşiklərdir. Orada təhsildə işləyənlər, həmin jurnallar qalır, tutaq ki, müəyyən şeylər qalır. Hamısı izləməlidir. Biz o izlərə sahib çıxmalıyıq. arxivə. Necə ki, böyüklərimiz bizi böyüdürlər, əziyyətlə böyüdürlər. Sonda da biz onlara borcumuzu verməliyik. Biz böyüklərimizə borcumuzu verə bilməmişik. Kim düşünürsə ki, o Zəngibasara qayıtmaq
qayıtmayacaq. Demək, o ənənələrdən imtina eləyir. Tarixindən imtina eləyir. O dədə-babalarının yeganə orada qalan izi nədirsə ondan imtina eləyir. Ruhuna hörmətsizlik. Hörmətsiz eləyir, bəli. Mənim düşüncəmə görə biz harda işləyək, hansı mövqedə olursa olaq, bizim yeganə düşüncəmiz ora qayıtmaqdır. Ora qayıtmaqla həm də biz böyük Azərbaycanımızı qurmuş olacaq. Həm də o Azərbaycan ki, böyük babalarımız, ulu babalarımız bizə böyük bir ərazi qoyub getmişlər. Bax, o ərazilərdə vacib deyil ki, əraziləri, sərhədləri biz dəyişək. Vacibsiz biz orada yaşayaq. Bax, mənim düşüncəm bu qədər. Çox sağ olun Faiq müəllim. Sizinlə həm söhbət olduq, sizinlə birlikdə olduq, fikirlərinizi öyrəndik. İnşallah görüşmək ümidi ilə. İnşallah. Sağ olun. Gələn görüşlər.